Daimidir, sezondur, kapçeniya, hissə vermə. Özü qaraçı kapçeniya başqa bir ləzzəti var. Bunu bilənlər bilir. Hələ bu videolar üçündür. Bilməyənlər üçün də öyrənin, bu mütləq sizdə olmalıdır. Təmiz Nerjdən, Rusiya istehsalı və kapçeniya, hissə vermə avadanlıq deyirlər buna, boksu belə. Damaşın da var. Qiymət də düşüb 190 manatdan 159 manata. Plus var belə professionalları da, böyükləri də var. Bu lap böyükdür, həm qalındır, bir külfətli balıq, dana, toyuq, lübo ət məhsulunu siz, hətta balıq məhsullarında super kapseli özüm də adına baxmışam, bellissimo bişirir. Bişirir, qərəç adına məlum olduğu kimi və təbii ki, apilkalar da bizdə var. Buna apilkalar gedir, deyirlər ona kəpəklər, apilkalar buna gedən bizdə var. Gəl götür, qiymətlər aşağı düşüb. Əsl sezon payız, balıq, toyuq, dana əti, pastırma, et vur bədənə. Nə deyirsən can? Təbii ki, gəl götür, apar can.